Fıkhte İmam Ebu Hanife diğer üç imamdan üstündür. Allah hamısından razı olsun. Her mezhep imamlarımızın dördünden de razı olsun. Bakın kardeşler, İmam Ebu Hanife, Ərəblərin bir sözü var. Bilə müdafaa. İmam Ebu Hanife mezhep imamından üstündür. Bunu Hanefi mezhebinde olduğumuza göre demirik. Bunu təəssüb keçdiyi elədiyimizə göre demirik. Bunu İmam Ebu Hanife haqq etdiyinə göre deyirik. Sözümüzün de dəlili var, heç şübhəsiz. Bir, İmam Malik rəhmətullah aleyh ne deyir? Əgər Ebu Hanife qayıdıb desə ki, bu məscidin Peygamber sallallahu aleyhi ve sellemin məscidini göstərir, məscidin dirəyini göstərir, bu məscidin bu dirəyi qızıldandır desəydi, ona dəlil gətirə biləcək gücdə. Bunu İmam Malik deyir. Müasiridir, görüşüblər, məclisdə olublar, elmi münazərələri olubdu. Ebu Hanife İmam Malik'dən hədis rəvayət edibdi. İmam Malik Ebu Hanife'nin elmini etiraf edibdi. Və tələbələrindən biri deyir ki, İmam Ebu Hanife, İmam Malik'in huzuruna daxil oldum ki, tər tökür. Soruşdum ki, nə məsələ? Dedi, deyir, çox çətin bir imtihandan, çətin bir münazərədən keçdim. Ebu Hanife ilə münazərə deyil. Bunu mən o Ebu Hanife'nin həyatını yazdığım o mənaqib kitabında yazmışam var. Bunu İmam Malik öz deyil. Təvazüdən deyil. Xeyr. Sən bu adamın elmi var deməkdir. İkincisi, İmam Şafii rəhmətullah aleyh özü öz dilindən deyir ki, fıqhda bütün insanlar Ebu Hanife'nin ev əhli kimidir. Oğul uşağı kimidir. O ata evin ailənin böyüğü, atası, oğul uşaqdan nə təbii ki üstün olacaq. Bu da İmam Şafii. Bunu da İmam Şafii deyir. Gəldi İmam Əhmədə. Qardaşlar, İmam Əhməd mühəddis olubdur. İmam Əhməd fəqih deyil. İmam Əhmədin məzhəbi, həmbəli məzhəbi İmam Əhmədin özü tərəfindən öz əsrində deyil. İmam Əhməddən çox sonra onun fətvalarını toplamış İbn-i Qudamə rəhmətullahi Muğni adında kitaba toplamış və bundan sonra İmam Əhmədin məzhəbi deyə bir məzhəb formalaşır. Həmbəli məzhəbi deyə bir məzhəb formalaşmışdır. Hətta Maliki alimlərinin İbn-i Abdülbər deyə bir alim var. İbn-i Abdülbərin belə bir kitabı var. Üç məzhəb imamın mənaqibi haqqında danışır. İmam Şafii, İmam Malik, İmam Əbu Hanifə. İmam Əhmədin adını çəkmir, fəqih olaraq. Fəqih olaraq İmam Əhmədin adı çəkmir. Niyə? Çünki İmam Əhməd mühəddis idi. İmam Əhməd fəqih deyildi. İmam Əhmədin əsas peşəsi hədis toplamaq idi. Və fətvaları hədislə verirdi İmam Əhməd. Hədisə dayanır, bu budur, budur. Ona görə də baxırsan ki, elə İmam, nədir, bu İbn Qudamənin Muğnisində. Muğnidə baxırsan ki, bir məsələ çıxıb, İmam Əhmədin dörd görüşü var. Bir görüşündə belə deyib, bir görüşündə belə deyib, bir görüşündə də bir başqa söz deyib. Niyə? Çünki İmam Əhməd dediyimiz kimi fəqih deyil, mühəddis idi. Və mühəddis də dediyi rəylər özü toparlayıb, baxır, hə, mənim son rəyim budur, belə bir şey olmuyor. Söz deyib gedib, tələbəsi yazıb, kim yazıb, o yazıb, yazıb, sonra İbn-i Qudamə bütün bunların hamısını toplayıb bir yerə Muğni adında bir kitabı yazıb və bu da olub İmam Əhmədin fətvalar kitabı, fıqhı, məzhəbi. Bununla belə. İmam Əhmədi, Ebu Hanife haqqında tənqidi görüşləri var, deyilir, rəvayət olunur. Oğlu Abdullahın Əhl-i Sünnə kitabı var, orada Ebu Hanifəni yıxıb sürüyüb. Ya bu Abdullahdan rəvayət olunan o kitabın özünün sənədi şübhəlidir. Dərkən, bunu da biz demirik. Bu kitabı araşdırmış sələfilər bu gündür. Sələfi alimlər deyir ki, bu kitabın sənədi səhih deyil. Bu Abdullah ibn Əhmədə isnad olunur da orada. Amma Abdullah ibn bunun sənədində tap bilinməyən, səhih olmayan və yaxud belə bir problemli insan var. Bununla belə.
Bununla belə İmam Əhmədin Əbu Hənifə haqqında görüşünün, yəni müsbət görüşünün olduğu da deyilir. O da əldə yoxdur. Məzəlik ərəblər demiş. İmam Əhməd Əbu Hənifənin tələbəsi Əbu Yusufun tələbəsidir. Əbu Yusufdan elm alıbdır. Bütün bunları deyəndən sonra qayıdırıq başqa bir yerə. İmam Əbu Hənifə tabiindir. Tabiindir. Resulullah sallallahu aleyhi ve sellemin dilində xeyirli olması bəyan edilmiş bir alimdir Əbu Hənifə. Yəni o alimlərdən biridir, tabiin alimlərindəndir. Xeyrül quruni qarni, thumməllədinə yalunəhum, thumməllədinə yalunəhum. Qərnələrin, zamanların, əsrlərin ən xeyrisi mənimkidir. Ondan sonra gələnlər, ondan sonra gələn. Əbu Hənifə ikinci əsrdə tabiin əsrindədir. Nə İmam Malik, nə İmam Şafii, nə İmam Əhməd o ikinci əsrə düşmür. Ona tabi, tabi və ətba tabin ola bilirlər. Bu baxımdan da İmam Əbu Hənifə üstündür. Elm baxımından da İmam Əbu Hənifə üstündür. Hə, təqva baxımından üstünlüyü Allah təyin edir. Hər dördü təqvalıdır, hər dördü səmimidir, hər dördü müxlisdir, hər dördü əhl-i sünnətdir, hər dördünün etiqadı sağlamdır, hər dördü dörd məzhəbin imamıdır, hər dördü mən həmişə təşbih olaraq, bənzətmə olaraq deyirəm ki, hərəsi və məzhəbi, yəni hər birinin özü və məzhəbi Kəbənin bir divarı kimidir. Kəbənin bir divarı kimidir. Dörd divarı Kəbənin, dörd məzhəb kimi bir bənzətmə eləyirəm mən həmişə.